Hüseynova Çınarə, yalvarıram sizə, oğlum Kənana kömək edin, cənab prezidentimiz və onun xanımı Mehriban xanım, yalvarıram sizə, mənə kömək edin. Səhiyyə nazirimiz Oqtay Şirəliyevdən xahiş edirəm, mənə kömək edin, yalvarıram sizə, nə olar, oğlum Kənana kömək edin. Məmurların bircə damcı qeyrəti, insanlığı olsaydı, mənim Kənanıma kömək edərdilər. Xahiş edirəm Azərbaycanın qeyriyyətli oğlanlarından, Azərbaycanın vətəndaşlarından, xahiş edirəm Azərbaycanlılarımızdan bu Kənana kömək edin. Yalvarıram sizə, oğlum Kənana kömək edin. Cənab Prezidentimiz İlham Əliyev, xahiş edirəm sizdən, mənim səsimə səs verin, oğlum Kənana kömək edin. Onun xanımı Mehriban xanıma da, yalvarıram Mehriban xanım, nə olar, mənim səsimə səs verin. Oğlum Kənana kömək edin. Səhiyyə nazirimiz Oqtay Şirəliyevdən də xahiş edirəm. Oğlum Kənana kömək edin. O da yaşıdları kimi yerisin, məktəbə getsin. O milyonçu məmurların birinin bircə damcı qeyrəti insanlığı olsaydı, mənim Kənanıma kömək edərdi. Xahiş edirəm imkanlı şəxslərdən, Azərbaycan vətəndaşlarından, qeyrətli oğullarımızdan Kənana kömək edin. Yalvarıram sizə bir ana kimi, bir bacı kimi. Yoldaşım ikinci qrup alil olduğuna görə Kənanı vaxtı-vaxtında həkimə apara bilmirəm. Kənan bəzən bir addım gedir, yıxılır. Yıxıldığı yerdən dura bilmir. Xahiş edirəm Kənana kömək edin.